Şəmkir rayonunda döyülmə faktı qeydə alınıb. Rayonun Seyfəli kənd sakini Həsənov Elşad Yusufoğlu əmsi oğlanları tərəfindən döyülərək təqdir edilib. Müəyyən edilib ki, Elşad Həsənov əmsi oğlu Həsənov Əli Fərhadoğlunun həyat yoldaşı Ocaqverdiyeva Nurlan Əzabit qızı ilə intim münasibətdə olub. Hadisədən xəbər tutan Əli Həsənov qardaşları Asimən Həsənov və Ruslan Həsənovla birlikdə dekabrın 12-sində rayonun Çaylı kəndindən Yeni Həyat kəndi istiqamətində olan avtomobil yolunda Elşad Həsənovun idarə etdiyi avtomobili saxlatdıraraq onu avtomobildən düşürüb. Daha sonra qardaşlar Elşad Həsənovu döyərək əynindəki paltarları soyundurub, onu videoya çəkiblər və Seyfəli kəndində küçədə düşürüblər. Elşad Həsənovun müraciətindən sonra faktla bağlı Şəmkir rayon polis şöbəsində Cinayət Məcəlləsinin 133.2.3-cü, yəni işgəncə mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən törədildikdə maddəsi ilə cinayət işi başlanıb. Hazırda hadisəni törədən şəxslərin tutulması istiqamətində əməliyyat istintaq tədbirləri keçirilir.